qaraciyərdi xoşladığım. Mən də ölürəm. Bir də ağciyər. Yo, ağciyəri çox çeynəməyə. Mən çeynəməyi bilmirəm deyəm. Mən çeynəməyi bilmirəm. Mən sırazı partlayıb udmalıyam. Ona görə də qaraciyər. Bir də yiyirəm. Piyi çox yandırıram, çox. Çörəklə. Hə, hə. Röya, səhər nə içirsən, nə yiyirsən? Səhər 4 gün ərzində petruşkanın suyunu içirəm. Sonra da ya kofe içirəm, ya şirin çay içirəm. Şirin çayı da təzə başlamışam. Şirin çayı da biləsiniz ki, mən pesok ümumiyyətcə qənd istifadə eləmirəm. Şey getmir. Mən ancaq istifadə edirəm bal. Yəni ancaq. Yəni şəkər belə zəkdir. Bildim. Röya, bir şey deyim. Son vaxt nə vaxt ağlamışsan? Bir neçə vaxt bundan öncə Qənirə xanım dünyasını dəyişəndə ağlamış. Çünki o bizim mədəniyyətimizə də millət vəkili kimi də sözünü deyən idi. Mədəniyyətdə də yanımızdaydı. Bir də mən onun mahnısını da oxumuşam. Sevirəm qadını. Hansı mahnısını oxumusunuz? Nədən həyat?